Salam uşaqlar. Salam, müəllim. Yeni bir qatar oyunu oynamağa hazırsınız? Bəli. Yaxşı, mövzumuz fəsilələrdir. Başladık. Örtülü toxumların ne kadar növü var idi? 300 min. 300 min, ikisi de düzgün, təzdən olacaqdır. Yaxşı, növbəti sualım gəlir. Örtülü toxumların çiçəyinin olmasına göre ikinci adres... Üzgündür, qalib sənsən, keçə bilərsən, alqış. Örtülü toxumlular neçə sinifə ayrılır? 200 ilə qədər çıxa bilər. Aferin, düzgündür, qalib sənsən, alqış. Növbəti sualımız gəlir. İki ləpərlər sinifinin... Aferin, qalib sənsən, alqış. Zəhrə. Növbəti sualım gəlir. Xatisəylər fəsiləsinin meyvəsi necə adlanır? Aferin, alqış sənsən, alqış. Alqış sənsən. Növbəti sualım gəlir. Hazırsa başlayırıq. Bu fəsilənin vahid çiçək düsturu yoxdur. Əksəriyyəti meyvə ağaclarından təşkil olunmuşdur. Söhbət hansı fəsilədən gedir? Bəli, əksəriyyəti meyvə ağacları təşkil edir. Afərin, alqış, düzgündür. Növbəti sualım gəlir. Hansı fəsilənin çiçək düsturunda kəsə yarpaq 5, ləçək 5, erkəkçik 5, dişicik 1-dir? Afərin, alqış. Növbəti sualımız gəlir. Hansı fəsilənin mədəni növlərinin meyvəsi səbət çiçək qrupundadır? Mürəkkəb çiçəklər. Aferin, ikiniz eyni verdiniz. Növbəti sualım gəlir. Mürəkkəb çiçəklərin meyvəsi necə adlanır? Toxumda meyvəsi. Qalib buradadır, alqış. Sualım gəlir, hazırsa başlayırıq. Zəncir otu, göy çiçək, soban yastığı, hansı fəsilədir? Aferin, alqış. Növbəti sualımız gəlir. Taxıllar fəsiləsinin hansı nümayəndəsinin gövdəsi küləş adlanmırdı? Aferin, alqış. Demək olar ki, yarı finala çatırıq. Hazırsınız? Başlayırıq. Zambaqlar fəsiləsinin meyvəsi necə adlanırdı? Qutucu və kürəbəqə. Aferin, alqış. Uşaqlar, artıq finala çatmışıq. Hər iki iştirakçımıza bir alqış. Hazırsa başlayırıq. Hazırsınız? Başladık. Yaxşı. Adi kartofun meyvəsi gilə meyvə olduğu təqdirdə bəs dəlbəngi meyvəsi necə edir? Qutucu meyvə. Qalib buradadır. Alqış Nurtaza. Əla. Yaxşı. Nurtaza bir ruçkamız vardır. Hədiyə edəcəyik. Nurtaz, buyura bilərsən. Təbrik edirəm. Uşaqlar, bu bir oyundur. Qalib də bir nəfər olmalıydı. İnamımız keçin orada kameraya düşsün. Həm də bilirsiniz ki, qarşıdan yeni il gəlir. Əl eləyə bilərsiniz və ya başqa bir şey edə bilərsiniz. Yeni ildə görüşərik. Görüşürüz. Özünüzə yaxşı baxın. Sağ olun.